Dostlar, YouTube kanalına hoş gelmişsiniz. Bugün ben sizlerle Riyaziyyat Namazov çalışmaları 6. sınıf kitabından sayfa işaretlerle düz transpozisiyalara bölmesi mövzunun devamını işleyeceğim. Mövzunun əvvəlinə baxmaq istəsəniz adını və sayfasını yazdıqda çıxacaq. İndi tapşırıqlara başlayaq. 13-cü tapşırıqda deyir ki, 3-ün 4-ü, 4-ün 7-yə nisbətində 3 ədəd verilmişdir. 2-ci ədəd 3-cüdən 1,5 qədər az olarsa bu ədədləri tapın. K4, K və 7K götürəcək. 2-ci ədəd 3-cüdən 1,5 qədər azdır. Yazırıq. 1,5 qədər az olduğuna görə yazırıq. 7K. Çıxılsın 4K bərabərdir 1,5-ə. 3K bərabərdir 1,5-ə. K da bərabərdir 0,5-ə. Burada 3K bərabər olacaq. 0,5-i vururuqca 1,5. 4K bərabərdir 0,5-i vururuq 4-ə olur 2. 7K da bərabərdir 0,5-i vururuq 7-yə olur 3,5. Nəticələrimiz oldu 1,5, 2 və 3,5. İndi baxaq 14-cü tapşırığa. 14-cü tapşırıqda deyir ki, 1-in 3-də 2-yə, 3-də 2-nin 4-də 3-ə nisbəti şəklində olan 3 ədədin 1-ci ilə 2-cinin cəmi ən kiçik 3 rəqəmli ədəddir. Həmin ədədi tapın. Ən kiçik 3 rəqəmli ədəd 100-dür. Deməli, 1-ci ilə 2-nin cəmi 100-dür. Biz əvvəlcə burada 3-də 2, 4-də 3 kəsirləri verdiyinə görə bunları natural ədədə çeviririk. Bunları 12-ə vurmalıyıq. 1-i vururuq 12-yə. Olur 12K. 3-də 2-ni vururuq 12-yə. 3, 12 çıxsa 7. Burada qaldı 7. Burada qaldı 4. 4-də vururuq 2 olur 8K. 4-də 3-ü vururuq 12-yə. 4, 12, 4-də 7. Burada qaldı 1. Burada qaldı 3. 3-də 3-ə 9K. 12K, 8K və 9K. 3-cü ədədlə 1-cinin cəmi ən kiçik 3 rəqəmli ədəd, yəni 100-dür. 10. 1-cinin cəmi 100-ə bərabər oldu. Yazırıq. 12K. Üstə gəl. 8K. Bərabərdir 100-ə. 20K. Bərabərdir 100-ə. K da bərabərdir 5-ə. Burada 12K olacaq 60, 8K olacaq 40, 9K da olacaq 45. Ədədlərimiz oldu 60, 40 və 45. İndi baxaq 15-ci tapşırığa. Deyir ki, bir ərintinin tərkibi 0,76 hissəmiz, 0,15 hissə qalay. Və 0,9 isə sinkdən ibarətdir. 182 kg ərintidə hər metaldan nə qədər var? Biz burada əvvəlcə bunları natural şəklində göstəririk. Bunun üçün onluq kəsirləri adi kəsirə çevirək. 0,76-nı çeviririk. 76. Burada sürət məxrəc ixtisar gedir. Olmaq daha rahat olacaq. İndi digər onluq kəsirlərimizi daha adi kəsirə çevirək. 0,15 yazırıq. 15. 0,9 da olur. 9. İndi bunların bu ədədləri 100-ə vururuq. Natural ədəd çevirmək üçün. Kəsirlərimizi vururuq 100-ə. Burada 100-dən 100 ixtisar gedir. Qalır 1, 76 olur burada, 76K. 115-i vururuq 100-ə, 100-lə 100 ixtisar gedir, qalır 1, burada da olur 15K.
%9 da vurur güzel. 100 ile 100 saniyedir kalır. 1 burada da olur 9K. Evetlerimiz oldu 76K, 15K ve 9K. Bize deyirdi ki 182 kilogram enitiden her metalda ne kadar olur? Enitin nümer kilası 182 kilogramdır. Buranı silerik. Yazırıq 76K. Üstə gəl 15K. Üstə gəl 9K. Bərabərdir 182-yə. %100K bərabərdir 182-yə. K da bərabərdir 1,82-yə. 76K bərabər olacaq 1,82-nə vururuq 76-ya. 38,32 kilogram. 15K bərabər olacaq 1,82-ni vururuq 15-ə. Burada da cavab olur 27,3 kilogram. Dokuz kada bərabərdir 1,82-ni vururuq 9-a. 16-dan %38 kilogram. Əhətlərimiz aldı 138-dən %32 kilogram, 27,3 kilogram və 16-dan %38 kilogram. İndi baxaq 16-cı tapşırığa. Sayın axma sürəti 26 və 2 ədədlərlə düz mütənasibdir. Kater 3 saata çayın axını ilə 84 km yol getmişsə, katerin öz sürətini və sayın axma sürətini tapın. Burada katerin öz sürəti ilə sayın axma sürəti 26 və 2 ədədlərlə düz mütənasibdirsə, biz katerin sürətini 26K, çayın sürətini isə 2K götürürük. Bizdən də çayın axınla nə qədər yol getdiyi verilibdir. Katerin axınla sürətini tapmaq üçün öz sürətin üzərində çayın sürətini gəlirik, yəni 26K-nın üzərində 2K-nı gəlirik. Olur bu 28K, katerin axınla sürəti də bu 28K sürətlə 3 saat yol gedibdir. Bunu vururuq 3-ə. Bu da bərabər olub yolumuzun uzunluğu 84 km. Burada 28K bərabərdir 84-ü belə küçə rahat olsun deyə. Bu da olur 28. 28K bərabərdir 28 kilometrə. K da bərabər olacaq 1 kilometrə. Bizdən katerin sürəti ilə çayın axma sürətini soruşurdu. Katerin sürəti 28K idi. Bu da bərabər olacaq 28 kilo. Daha doğrusu 27K idi. 28K axınlə sürətli idi. Katerin sürəti, yəni 26K bərabərdir 26 kilometr saata. Çayın sürəti də, yəni 2K bərabər olacaq 2 kilometr saata. Sürətlərimiz oldu 26 km saat, 2 km saat. İndi baxırıq 17-ci tapşırıqa. 17-ci tapşırıqda deyir ki, teplaxodun öz sürəti çayın axma ilə çayın axma sürəti 45 və 3 ədədləri ilə düz mütənasibdir. Teplaxod 2,3-2 saatda çayın axınına qarşı 112 km yol getmişsə, teplaxodun öz sürətini
və çayın axma sürətini tapın. Çayın axma sürəti 45 ölçü sürətlərlə düz mütənasib olduğuna görə topoqrafın sürətini götürürük 45K, çayın sürətini götürürük 3K və axına qarşı 2,2 saatə 112 km yol gedibdir. Axına qarşı sürət tapmaq üçün topoqrafın sürətindən çıxırıq çayın sürətini, bu da olur 42K. Bu 42K sürətlə 2,2 saatə 112 km yol gedibdir. Yazırıq 42K vurulsun 2,2 düzgün olmayan kəs şəklində yazacaq. Olur 3,8 bərabərdir 112-yə. Bərabərliyin bu bir tərəfində kəsildim. Burada 42 və 3 3 çıxır gedir. Burada qaldı 1. Burada qaldı 14. 14-ə vururuq 8-ə olur 112. 112K bərabərdir 112-yə. K da bərabərdir 1-ə. Topoqodun öz sürətini və çayın axma sürətini çalışdırır. Topoqodun öz sürəti 45K bərabərdir 45 km saata. Çayın sürəti də, yəni 3K bərabər olacaq 3 km saata. Katerin sürəti də topoqodun sürəti oldu 45 km saat və 3 km saat. İndi baxırıq 18-ci tapşırığa. Deyir ki, düzbucağın perimetri 84 cm-dir. Onun tərəfləri 3 və 4 ədədlərlə düz mütənasib olarsa, onun sahəsini tapın. Üç və dörd ədədlərlə düz mütənasib olarsa, bunun tərəflərindən biri olacaq 3K, digər də olacaq 4K. Və bunun perimetri, yəni 4 tərəfinin cəmi 84 cm-dir. Biz 84 cm-i 2-yə böləndə onun 2 tərəfinin uzunluqları cəmini tapacağıq. Bu da edir 42 cm. İki tərəfin uzunluğu 42 cm-ə bərabərdir. Tərəflərini də biz götürmüşdük 4K və 3K. Ona görə yazırıq. 3K üstə gəl 4K bərabərdir 42 cm-ə. 7K bərabərdir 42 cm-ə. K da bərabərdir 6 cm-ə. Bizdən də deyirdi ki, biz bucaqın sahəsini tapmalıyıq. Bunun üçün əvvəlcə tərəflərini tapaq. 4K bərabərdir 6-nı vururuq 4-ə olur 24 cm. 3K da bərabərdir 6-nı vururuq 3-ə 18 cm. İndi bunu yuxarı silək. Yazırıq S düzbucağının sahəsi bərabərdir. N vurulsun uzun, yəni 24 cm vurulsun 18 cm. Bu da olur 432 kvadrat cm. Cavabımız oldu 432 kvadrat cm. İndi baxaq 19-cu tapşırığa. 19-cu tapşırıqda da deyir ki, düzbucağın sahəsi 686 kvadrat cm-dir. Tərəfləri 2 və 7 ədədlərlə düz mütənasib olarsa, onun tərəflərini tapın. Bizdə yenə düzbucaqlı verilibdir. Tərəfləri 2 və 7 ədədlərlə düz mütənasibdir. Yəni, tərəflərindən birini götürürük 2K, digərini də götürürük 7K. Və sahəsi 686 kvadrat cm-dir. Biz demişdik ki, düzbucağın sahəsi onun eni ilə uzunluğunun hasilinə bərabərdir. Yazırıq 7K vurulsun 2K bərabərdir 686 kvadrat cm. Burada 7K-nı 2K-ya vururuq. Olur 14K kvadratı bərabərdir 686 kvadrat cm. K kvadratı da bərabərdir kvadrat santimetr.
K da bərabərdir. 49 neçən kvadrat idi? 7-nin. Ona görə K bərabər olur 7 sm-ə. Bizdən də tərəflərini soruşurdu. Tərəfləri 7K və 2K götürmüşdük. 7K bərabərdir 7-7 vuru qalır. 49 sm. 2K da bərabərdir 7-2-yə 14 sm. Tərəfləri oldu 49 sm və 14 sm. İndi baxaq 20-ci tapşırığa. Dostlar, 20-ci tapşırıq da digər tapşırıqlar kimidir. Onu da siz eyni qayda ilə özünüz hesablayacaqsınız. İndi biz baxaq 21-ci tapşırığa. 21-ci tapşırıqda deyir ki, kvadratın sahəsi 64 kvadrat metrdir. Perimetr bu kvadratın perimetrinə bərabər olan düz bucaqlının tərəfləri 2 və 6 ədədləri ilə düz mütənasibdir. Düz bucaqlının sahəsini tapın. Bizə bir dənə kvadrat verilib. Bir dənə də düz bucaqlı. Və bunların sahələri də bərabərdir. Daha doğrusu bunların perimetrləri bərabərdir. Bizə verilib kvadratın sayısı 64 kvadrat metrdir. Biz bilirik ki, kvadratın 4 tərəfi də bir-birinə bərabərdir. Ona görə S sahə bərabərdir A kvadratına. Bu da bizə verilib sahə 64 kvadrat metr. Bu baxırıq neçənin kvadratıdır? 64 kvadrat metr 8-in kvadratıdır. Onda kvadratımızın bir tərəfi olacaq 8 sm. Və biz buradan kvadratın sahəsini, buradan kvadratın perimetrini tapacaq. Yazırıq P bərabərdir 8 vurulsundur. Bu da oldu 32 sm. 32 metr. Tapdıq ki, kvadratın perimetri 32 metr və demişdi ki, kvadratla düz bucaqlının perimetri bir-birinə bərabərdir. Onda düz bucaqlının da perimetri bərabər olacaq 32 sm və tərəfləri 2 və 6 ədədlərlə düz mütənasibdir. Ona görə bir tərəfini götürürük 2K, digər tərəfini götürürük 6K və perimetri 32 sm-dirsə biz 32 sm-i bölürük ki, tapırıq iki tərəfin uzunluğunu. Bu da olur 16 sm. 6K üstə gəl. 16 metr daha doğrusu. 6K üstə gəl 2K bərabərdir 16 metrə. 8K bərabərdir 16 metrə. K da bərabər olur 2-yə. Bu şəkilərsək. K-mız oldu ki, bizdən də soruşurdu ki, düz bucaqlının sahəsini tapaq. Bunun üçün əvvəldə onun tərəflərini hesablayaq. Tərəfləri 6K və 2K idi. Burada 6K bərabər olacaq. 6-nı vurduq 2-yə 12 metr. 2K da bərabər olacaq. 2-nı vurduq 2 olur 4 metr. 12 metr və 4 metr oldu tərəfləri. Sahəsini tapırıq, yazırıq. S sahə bərabərdir 12 metr vurulsun 4 metr. Bu da oldu 48 kvadrat metr. Düz bucağımızın sahəsi oldu 48 kvadrat metr. İndi baxaq 22-ci tapşırığa. İkinci tapşırığa baxaq. Deyir ki, kvadratın perimetri 24 sm-dir. Sahəsi bu kvadratın sahəsinə bərabər olan düz bucaqlının tərəfləri 1 və 4 ədədlərlə düz mütənasibdir. Düz bucaqlının perimetrini tapın. Yenə burada bizə bir dənə kvadrat verilibdir. Və bir dənə də düz bucaqlı. Və burada bizə deyir ki, bu kvadratımızın perimetri düz bucaqlının perimetrinə bərabərdir. Kvadratın perimetri də verilib 24 sm. Və bilirik ki, kvadratın perimetri 4 tərəfin cəminə bərabərdir. Onda tərəfini tapmaq üçün 24
santimetri bölürük 4'ə olur 6 santimetr. Kvadratımızın tərəfi 6 santimetrdir. Və kvadrat ve düzbucağın sahəsi bərabər olduğu üçün kvadratın sahəsini tapırıq. Yazırıq S sahə bərabərdir M vurulsunuzun. Yəni 6-nın kvadratı kvadratın bütün tərəflərə bərabər olduğuna görə belə yazırıq. Bu da olur 36 kvadrat santimetr. Kvadratın sahəsi oldu 36 kvadrat santimetr və düzbucaqlı ilə kvadratın sahələri bərabər olduğu üçün düzbucağın da sahəsi oldu 36 kvadrat santimetr. Tərəflərdə 1 və 4 ədədlərlə düz mütənasibdir. Yəni tərəflərindən birini götürürük 4K, digərini də 1K, yəni K. Və bunların sahəsi 36 kvadrat santimetrdir. Düzbucağın sahəsi bərabərdir N vurulsun uzuna. Ona görə yazırıq 4K olsun K bərabərdir 36 kvadrat santimetrə. Nə deyirsən? K kvadratı bərabərdir 36 kvadrat santimetrə. Burada K kvadratı bərabər olacaq 9 kvadrat santimetrə. K da olacaq 9 nəsənin kvadratıdır 3-ün. Ona görə K'nın qiyməti olur 3 santimetr. Bizdən düzbucağın perimetrini tapmamız istəyirdi. Şəkilləri silək. Düzbucağının tərəflərini götürmüşdük biz. K və 4K. Burada K'nın qiymətini tapdıq 3 santim. 4K da bərabər olacaq 4 vurulsun 12 santimetr. Düzbucağın perimetri bərabərdir 2 vurulsun N üstə gəl uzun, yəni 12 santimetr üstə gəl 3 santimetr. 12 santimetrin üzərində 3 santimetr gəlir, 15 santimetr olur. 10 da vururuq 2-yə 30 santimetr. Düz bıçağının perimetri oldu 30 santimetr. İndi baxaq 23-cü tapşırığa. X, Y və Z ədədlərinin cəmi 91-dir. X-in Y-a nisbəti 2-nin 5-ə nisbətidir. Y-in Z-ə nisbəti 5-in 6-ya nisbətinə bərabərdir. Və bizdən X, Y və Z ədədlərinin cəmini istəyir. Biz burada X-i götürürük 2K, Y-i götürürük 5K və Z-i də götürürük 6K. Cəmi də verilib 91. Bunların cəmi olur 13K. Bərabərdir 91-ə. K da bərabərdir 7-yə. Bizdən bu ədədləri soruşurdu. Burada Z, yəni X, yəni 2K bərabər olacaq 14 santimetrə, yəni 14-ə. 5K, Y, yəni 5K bərabər olacaq 7 vur 5, 35-ə. Z, yəni 6K da bərabər olacaq 6 vur 7, 42-yə. Burada X oldu 14, Y oldu 35, Z-imiz də oldu 42. İndi baxıq 24-cü tapşırığa. 24-cüdə də deyir ki, 3 ABC ədədlərinin cəmi 102-dir. A-nın B-yə nisbəti 3-ün 2-yə nisbəti şəklində verilib. B-nin C-yə nisbəti 4-ün 7-yə nisbəti şəklində verilib. Və A, B, C ədədlərini soruşur. Burada mən 4 götürürəm. B-nin qiyməti 2 verilib, birində 4. Burada B-nin qiymətini 4 edirik. Burada 2-ni 2 dəfə artırdıq 4 oldu. Onun görə A-nın qiymətini 2 dəfə artırıq olur 6. A-nın B-yə oldu nisbəti 6-nın 4-ə nisbəti. B-nin də C-yə 4-ün 7-yə nisbəti. Burada A-nın qiyməti oldu 6K. B-nin qiyməti oldu 4K.
C-nin də qiyməti oldu 7K. Bunların da cəmi bərabər idi 102-yə. Bunları cəmi edirik olur 17K bərabərdir 102-yə. K da bərabərdir 6-ya. Burada A, yəni 6K bərabər olacaq 6 vurulsun 6 36-ya. B, yəni 4K bərabər olacaq 6 vurulsun 4, yəni 24-ə. C, yəni 7K da bərabər olacaq 6 vurulsun 7 42-yə. A-nın qiyməti oldu 36, B-nin qiyməti oldu 24, C-ninki də 42. İndi baxırıq 25-ci tapşırığa. Səhv yol verilibdir. B-nin C-yə nisbəti 3-ün 4-ə nisbəti yox, 5-in 6-ya, 4-5-ə nisbəti olmalı idi. Burada kitabda verilən cür həll etdikdə arxadakı cavabla düzgün çıxmır. Arxadakı cavabla yerinə qoyub hesablayanda B-nin C-yə nisbəti 4-ün 5-ə nisbəti olur. İndi B-nin C-yə nisbətini 4-ün 5-ə nisbəti götürüb hesablayırıq. Yazırıq. A-nın B-yə nisbəti olmuşdu 2-nin 3-ə nisbəti. B-nin C-yə nisbəti də oldu 4-ün 5-ə nisbəti. C-nin D-yə nisbəti də 5-in 6-ya nisbəti idi. Biz burada B-nin qiyməti birində verilib, 3 birində verilib, 4. Biz burada 12 götürürük. 3-ü vurmuşuq 4-ə 12 oldu. A-nı da vurduq 4-ə, yəni 2-nə vurduq 4-ə olur 8. 8-in 12-yə nisbəti oldu. Burada 4-ü 3 dəfə artırdıq oldu 12, 5-i də 3 dəfə artırdıq olur 15. 12-nin 15-ə nisbəti. Burada C-miz 15 oldu. Burada da C-ni 15 götürsək, C 3 dəfə artmış olacaq. Ona görə D-ni də 3 dəfə artırıq olur 18. Ədədlərimiz oldu 8K, 12K, 15K və 18K. Bunların da cəmi 21,2-yə bərabərdir. Yazırıq. 8K üstə gəl. 12K üstə gəl. 15K üstə gəl 18K bərabərdir 21,2-yə. Bərabərdir 21,2-yə. K da bərabərdir 0,4-ə. Bizdən ABC ədədlərini istəyirdi. A-mız 8K idi. Və 8K da bərabər oldu. 0,4-ə 8 olur 0,2. B-miz 12K idi. 12K bərabərdir. 4 vurulsun 12 olur. 4,8. C-miz 15K idi. 15K bərabərdir. 15 vurulsun 0,4-ə. 6. D-miz də 18K idi. 18K da bərabərdir. 18 vurulsun 4-ə olur. 7,2. Ədədlərimiz oldu 3,2, 4,8, 6 və 7,2. Əgər videomu bəyəndinizsə, bəyənməyə basıb, kanalıma abunə olmağı, şərh yazmağı yaddan çıxartmayın. Sağ olun, digər videolarda görüşənədək.